Bakının Nizami rayonunda Gürcüstan Respublikasının vətəndaşını şəxsi münasibətlər zəminində qətlə yetirən Bərdə rayon sakini Siyavuş Fərəcov, Suraxanı rayonunda keçmiş həyat yoldaşına 11 bıçaq zərbəsi vurub onu xüsusi amansızlıqla öldürən Kəlbəcər rayon sakini Adgözəl İsmailov və Bakı Lokomotiv deposunun inzibati binasında deponun rəisini tapancadan açdığı atəşlərlə yaralayan təqaüdçü Heydər Dadaşov. Cinayət işləri kriminalda.